Azərbaycanın irəli sürdüyü təkliflər də qlobal güc mərkəzləri, konkret Amerika Birləşmiş Ştatları və Avropa ölkələri tərəfindən də dəstəklənir. Məsələn, bugün Birləşmiş Ştatlar məhz rəsmi Bakı ilə bölgədə davamlı sülhün təmini üçün məsləhətləşmələri davam etdirməyi üstün sayır. Həftə içi Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinkenin Azərbaycan prezidenti ilə telefon danışıqlarının xarakteri də bunu bir daha sübut edir. Ölkə başçımız Amerikalı baş diplomatla Laçın Xankəndi yolu ətrafındakı vəziyyəti müzakirə edib. Yolun güya blokadada olduğu barədə məlumatları Ermənistanın yalancı təbliğatının tərkib hissəsi sayan prezident bildirdi ki, qarşı tərəf Laçın yoluna köməkçi yoldan istifadə edərək Rusiya sülh məramlarının müvəqqəti yerləşdirildiyi ərazilərdə qanunsuz hərbi daşımalar, şəxsi heyətin rotasiyasını həyata keçirir. Habelə 10 minə yaxın hərbçisini hələ də Azərbaycan ərazisində saxlayır. Antony Blinken isə öz növbəsində qeyd edib ki, onun ölkəsi tərəflər arasında birbaşa əsasda danışıqların aparılmasını daha məqbul hesab edir. Birləşmiş Ştatların baş diplomatı Azərbaycan və Ermənistan arasında münasibətlərin normallaşdırılması və sülh müqaviləsinin imzalanması üçün səylərini bundan sonra da davam etdirəcəyini vurğulayıb. O ki qaldı Avropaya. Doğrudur. Fransa və Almanya öz jandarmeriya və polis əməkdaşlarını Ermənistana ezam etdi. Ancaq hər keçən gün aydın olur ki, haylar Avropalı müşahidəçilər üçün əlavə problemlər yaradır. Belə ki, 100 nəfərlik missiya 2 il müddətində mümkün problemləri aşkara çıxarmaq və bu barədə topladığı faktları Brüsselə göndərmək hüququna sahibdir. Ermənistan isə prosesləri elə bir nöqtəyə gətirməyə çalışır ki, müşahidəçilər ermənilərin etnik təmizlənməyə məruz qaldığına əmin olub, beynəlxalq mexanizmlərin hərəkətə gətirilməsini vacib saysınlar. Belə deyək, Paşinyan komandası Avropalı müşahidə missiyası üzərindən sanki qumar oynayır. Lap 44 günlük müharibə dövründə olduğu kimi. Bəzi ermənipərəst ölkələr dünya xəritəsində olmayan, Azərbaycanın ərazisində mövcud olmayan dırnaq arası Dağlıq Qarabağın müstəqilliyini tanıyırlar. Bu nə demək? O deməkdir ki, bütün işğal dövründə bu qüvvələrin yeganə amalı bu işğalı əbədiləşdirmək idi. Münaqişəni həll etmək yox, dondurmaq idi. İkinci Qarabağ müharibəsi dövründə nə qədər bizə qarşı təzyiqlər oldu, nə qədər Ermənistana yardımlar göndərildi. Hər gün silahlarla dolu bir neçə yük təyyarəsi göndərilirdi. Xarici ölkələrdən muzlular göndərilirdi. Ermənistanın müttəfiqləri bizi müxtəlif yollarla dayandırmağa çalışırdılar. Heç kim bizim qabağımızda dura bilmədi.